Salam dostlar, hər birinizi salamlayıram. Deməli dostlar, biz bu gün sizlə qaqceva və cakceva bu feilləri öyrənəcəyik. İlk öncə gəlin tərcümə edək bu feilləri. Deməli qaqceva bu qaçmaq deməkdir. Cakceva bu isə yıxılmaq deməkdir. İkisi də bunlar məsdər formadadır. Qaqceva qaçmaq, cakceva yıxılmaq. Deməli ilk öncə gəlin qaqceva feilinin hallanmasını öyrənək. Keçmiş zaman ilə başlayaq. Keçmiş bitmişdə Gürcə mən qaçdım deyəndə deyirik megaviketsi. Megaviketsi. Sən qaçdın olur şengayiketsi. Şengayiketsi. O qaçdı iskayikça. İskayikça. Biz qaçdıq olur çvengaviketsit. Çvengaviketsit. Siz qaçdınız. Tkuen gai ketsit. Onlar kaçtılar olur isini gaiktsinen. İsini gaiktsinen. Feilin mesdar formasına dikkat edin. Feilin mesdar forması olur gakceva. Kaçmak. Da diğer feilin mesdar formasına dikkat edin. Cakceva. Yıxılmak. Sadece feil önleri farklıdır. Birinci de ga feil önüdür. İkinci de ise ca feil önüdür. Ona görə də keçmiş zaman hallanmaya indi diqqət eləyin. Birincini nə tər hallandırdıqsa, təsəvvür edin ki, oradakı qa feil önü ca ilə dəyişəcəkdir. İndi gəlin cakceva feilinin keçmiş zamanını öyrənək. Deməli, mən yıxıldım, Gürcə olur mecaviketi. Mecaviketi, yəni mən yıxıldım. Sən yıxıldın olur şencayiketi. Şencayiketi. Və o yıxıldı olacaq iscayikça. İscayikça. Biz yıxıldıq. Çvənd aviketit. Çvənd aviketit. Siz yıxıldınız. Tkvənd aiketit. Tkvənd aiketit. Onlar yıxıldılar olacaq. İsini caiksinən. İsini caiksinən. Bax, bu iki feilin keçmiş bitmiş zamanı. Əlbəttə ki, tərcümə də elədik. İndi isə gəlin bu iki feilin gələcək zamanlarını öyrənək. İlk öncə yenə qaqçeva, yəni qaçmaq feili ilə başlayaq. Bu feil gələcək zamanda mən qaçacağam olur megaviktsevi. Megaviktsevi. Sən qaçacaqsan şen qayiktsevi. Şen qayiktsevi. O qaçacaq is qayiktseva. Is qayiktseva. Biz qaçacağıq çven qaviktsevit. Çven qaviktsevit. Siz qaçacaqsınız tkven qayiktsevit. Tkven qayiktsevit. Onlar qaçacaqlar isini qayiktseviyan. İsini qayıq çeviyan. İndi akceva feilinin gələcək zamanı. Mən yıxılacam. Olur. Met avik çevi. Met avik çevi. Sən yıxılacaqsan olacaq. Şent ayik çevi. Şent ayik çevi. O yıxılacaq. İs ayik çeva. İs ayik çeva. Biz yıxılacaq olacaq. Çvent avik çevit. Tkvən caiksevit. Siz yıxılacaqsınız. Tkvən caiksevit. Tkvən caiksevit. Onlar yıxılacaqlar. İsini caiksevian. İsini caiksevian. Gördüyünüz kimi, gələcək zaman hallanmalarında da bir tək qa və ca feil önləri dəyişdi sadəcə. Yerdə qalan heç bir şey dəyişmədi. İndi nə olur? Baxın, qaqceva feili indiki zamanda necə hallanır? İndiki zamanda mən qaçıram deyəndə deyirik, məqavrubi var. Məqavrubi var. Mən qaçıram deməkdir bu. Aradansa qaçıram. Sən qaçırsan olur, şən qarbi xar. Şən qarbi xar. O qaçır olur, is qarbis. Is qarbis. Biz qaçırıq olur, çvən qavrubi vart. Çvən qavrubi vart. Siz qaçırsınız. Tkvən qarbi xart. Tkvən qarbi xart. Onlar qaçırlar, bu isə olur isini qarbiyan. İsini qarbiyan. Amma nə olur? Bu məqavrubi varşən qarbixar, bu qaqceva feilinin hallanması deyil. Bu feilin öz məsdər forması var və bu olur sirbili. Sirbili qoşmaq, həm də qaçmaq mənasına gəlir. Yenə yürmək, yəni qoşmaq və qaçmaq mənasına gəlir. Və burada qavrubi var feil önünə əsasən. Qaçmaqdır, qaçıram mənasındadır. Amma biz həmçinin sirbili
feilini indiki zamanda belə də hallandırırıq. Qa feilinə feil önü ilə yox, həmçinin biz bunu da feil önü ilə də hallandırırıq. İndi nə olur? Da feil önü ilə gəlin hallandıraq. Yəni qa götürək və da qoyaq. İndiki zamandan söhbət gedir ha. Yəni bu olacaqdır. Me davr bi var. Amma me davr bi var. Bu mən yürürəm, koşuram mənasındadır. Məsələn, harayasa qaçmıram mən. Yürürəm. Məsələn, idmanı nəzərdə tutaq. Məsələn, səhərlər. Dilaubit davr bi var. Səhərlər yürürəm. Yəni koşuram səhərlər. Me davr bi var. Sən yürürsən olur. Şen dar bi xar. Şen dar bi xar. O yürür olur. İs dar biz. İs dar biz. Biz yürürük olur. Çvən davr bi vart. Çvən davr bi vart. Siz yürürsünüz. Tkvən dar bi xart. Tkvən dar bi xart. Onlar yürürlər isini dar biyan. İsini dar biyan. Bax, bunun ikisi də indiki zamandadır. Sirbili feilinin hallanmasıdır. Sadəcə birincini biz hallandırdıq qa feil önü ilə. İkincini isə hallandırdıq da feil önü ilə. Qa feil önü ilə hallandıranda, yəni me qavr bi var deyəndə bu mən qaçıram deməkdir. Hardansa qaçıram. Da me davr bi var, mən yürürəm deməkdir. Hardasa yürürəm, koşuram, idmanı. Məsələn, idman edirəm o mənada. Həmçinin biz bu feili mi feil önüsü ilə də işlədə bilirik və bu olur me mivr bi var. Me mivr bi var. İndi bu nə mənaya gəlir? Me mivr bi var, mən harayasa yürürəm, yəni harayasa qaçıram, harayasa tələsirəm mənasındadır. Harayasa qaçıram, yəni tələsirəm harayasa. Haradansa yox, harayasa. Me mivr bi var. Sən qaçırsan, ocaq şen mir bi xar. O qaçır, is mir biz. Biz qaçırıq, çvən mivr bi vart. Siz qaçırsınız, tkvən mir bi xart. Onlar qaçırır, ocaq isini mir biyan. Bax belə, bu isə mi feil önü ilə işləndə bu harayasa, yəni tələsirəm, harayasa koşaraq, yəni yürərək gedirəm mənasındadır. Yəni bunları yadımızda saxlayaq. Deməli, biz ilk öncə hansı feilləri öyrəndik? Qaqceva və caqceva feilini. Qaqceva bu qaçmaqdır, haradansa qaçmaqdır bu. Caqceva bu isə yıxılmaq feili idi. Və həmçinin biz sirbili, bu da yenə qaçmaq, koşmaq, yürmək mənasına gəlir. Bunun indiki zamanda sadəcə fərqli feil önləri ilə, yəni qa, da və mi feil önü ilə işlətdik və fərqli mənalara gəldi bu eyni feilin hallanması. Bunu yadımızda saxlayaq və məsdər formalarına gəlincə qaçmaq deməli oldu qaqceva, yıxılmaq isə oldu caqceva.